YouTube kanalımıza abone olun. Sumqayıtda 30 yaşlı qadın özünü binadan atıb. APA-nın məlumatına görə hadisə şəhərin Ərşad Kərimov küçəsində qeydə alınıb. 1991-ci il təvəllüdlü Əliyeva Şəhla Cahid qızı özünün yaşadığı hündür mərtəbəli binanın 6-cı mərtəbəsindən ataraq intihar edib. İntiharın səbəbləri bilinmir. Meyit aidiyyəti üzrə təhvil verilib. Faktla bağlı araşdırma aparılır. Şəhla Əliyeva ailəli olub. İki övladı var.